Dostlar, bugün saat 15 radələrində Mehman Hüseynova görə aksiya təşkil olunmuşdu Bakıda və mən də bir jurnalist olaraq sözsüz ki, orada iştirak etmək üçün getdim və orada elə bir hal baş verdi ki, təşkilatçını ilk olaraq polis əməkdaşları apardılar 28-ci bölməyə. Daha sonra bir qrup aksiya iştirakçısı vardı ki, onlar bilmədim dağılışırdılar, yoxsa başqa yerdə aksiya keçirmək məqsədləri vardı. Onu bilmədiyimizə görə bir qrup jurnalist, yəni İsmail İslamoğlu Monitor TV-dən və Monitor TV-nin digər əməkdaşı, bir də Elçin Rəhimov Kanal 13-ün əməkdaşı. Biz dördümüz həmin aksiya iştirakçılarına tərəf getdik ki, onların fikirlərini öyrənək, ümumiyyətlə orada baş verənləri çəkib sizə təqdim edirik. Elə bu vaxt Elmlər metrosunun yaxınlığındakı parkda 28-ci bölmə əməkdaşları bizi götürüb polis maşınları ilə 28-ci bölməyə apardılar. Və orada bizə barmaq izlərimizi götürdülər, sorğu-sual edildi. Yəni bütün qohumlarımızın, atamızın, anamızın, bacımızın, hətta qaynatamıza qədər, belə deyək, harda işlədiyini belə qeydiyyata aldılar. Heç bir, belə deyək, zorakılıq olmadı, yəni təzyiq olmadı, heç bir təhqir falan etmədilər. Amma belə deyək, kifayət qədər bir 3-4 saat azadlığımız əlimizdən alındı. Hazırda saat, belə deyək, 7-yə, saat 19-dur, amma təxminən bir 6-7 aksiya iştirakçısı azad olundu. 6, belə deyək. Ümumi bir yerdə 15 nəfərdir. 4-ü jurnalist, 11 aksiya iştirakçısı. Hazırda mən indi bölmədən təzə qayıtmışam. Demək olar ki, bir 7-8 nəfər səhv edə bilməmişsə bölmədə qalıb və çalışırıq ki, qarşıdakı saatlarda sizə son məlumatları çatdıraq. Özünüzü təqdim edin. Bayramın Alamiyyə. Bugün aksiyada saxlanlardan biri. Yəni, heç bir səbəb olmadan 28-ci polis bölməsinə gətirildik. Asayişi pozacaq heç bir şey eləməmişdik ki, aksiya heç baş tutmadı. Demək olar ki, sadəcə yəni, 15-20 nəfər bir gənclər toplaşmışdı. Hər tərəfdən polisə mühasirə olunduq deyə bilərik. Dağılışdıqdan sonra, yəni polislər dağılışma, yəni dedilər ki, dağılışaq bu. Yəni ondan sonra metro, Elmlər metrosuna yaxınlaşarkən 4 nəfər bir yan-yana durmuşduq. Ondan sonra yəni polislər, yəni halbuki hazırki vəziyyətdə heç bir şey eləmirdi. Yəni sadəcə gəldilər və polis maşınlarına minməyizi istədilər. Ondan sonra 28-ci polis bölməsinə gəldik. Hər hansı bir təzyiq oldu sizi götürəndə? Hər hansı bir təzyiq oldu deyə bilmərəm. Çünki yəni, yetərincə normal suallar falan verildi. Sadəcə yəni, bizim məlumatlarımızı qeyd edən şəxs yəni, normal bir şəkildə yəni, hər şey soruşurdu da, digər şəxslər biraz qıcıq verici ola bilirdi. Belə yəni, 15-16 nəfər idi, sadəcə 6 nəfər hələ də içərdədir ki, bizimlə eyni vəziyyətdə olan insanlardır. Yəni, mənimlə eyni cür saxlanan, mənimlə bir yerdə saxlanan insanlardır. İkisi hələ də içərdədir. Yəni, mənə də çox maraqlıdır ki, səbəbi nədir onların 2 saat daha əlavə orada olmağına. Siz özünüz neçə saat qaldınız içərdə? Saat 4-dən 7-yə qədər burada olduq.